Süratli kimya kursumuza hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mevzu alkanlardır. Qeyd edək ki, alkanlar mövzusuna ait bizim iki video dersimiz mövcuddur. Bu, həmin seriyanın ikinci, yəni son videosudur. Digər birinci video çarxı izləməyinizi şiddətlə tövsiyə edirəm. Beləliklə, alkanlar mövzusu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsünüz. İlk öncə gəlin, alkanların təbiətdə yayılması veya təbiətdə tapılması ilə tanış olaq. Alkanlar əslində bizə heç də uzaq olmayan təbii mənbələrdən gəlir. Neftin tərkibində, təbii qazın tərkibində bol miqdarda alkanlara rast gəlirik. Həmçinin kömürdə də müəyyən qədər karbohidrogenlər var və bu karbohidrogenlər siyasında alkanların da bəzi nümayəndələri istisna deyil. Amma qeyd edək ki, kömürün tərkibində bunların miqdarı çox daha azdır. Ümumiyyətlə, karbohidrogenlərin təbii mənbələri dediyimiz zaman kömür ən axırıncı pilləni təşkil edir. Metan haqqında xüsusilə onu qeyd eləmək lazımdır ki, metan bataqlıq qazı adlandırılır. Çünki o, havasız şəraitdə çürümə proseslərində böyük miqdarlarda əmələ gəlir və belə çürümə prosesləri də əsasən bataqlıqlarda baş verir. İndi isə alkanların alınma üsulları ilə tanış olaq. İlk öncə qeyd eləyək ki, karbon və hidrogenin birbaşa qarşılıqlı təsirindən alkanları əldə etmək mümkündür. Həmçinin karbon monoksidə də hidrogenlə təsir edərək alkanları almaq olur. Bu iki reaksiya haqqında onu qeyd eləyək ki, burada əsasən molekulunda 6-10 arası karbon atomu saxlayan karbohidrogenləri əldə etmək mümkündür və bu reaksiyaları ilk dəfə olaraq 2-ci Dünya Müharibəsi illərində səhv etmirəmsə, Almanya neft çatışmazlığı, yəni yanacaq çatışmazlığı problemini həll etmək üçün araşdırırdı və təbii ki, araşdırmalar uğursuz oldu, bunun haqqında yəqin ki, xəbəriniz var. Mövzunu çox uzatmadan davam eləyək. Həmçinin alkanları cracking adlandırdığımız bu üsulla da almaq olar. Cracking nədir? Molekulunda böyük miqdarda karbon atomu olan alkanların parçalanmasıdır və bu zaman bir doymuş, bir də doymamış karbohidrogen əmələ gəlir. Yəni bir böyük karbohidrogenin parçalanmasından iki kiçik karbohidrogen molekulu əmələ gəlir və onların biri adətən doymuş olur, digəri isə doymamış olur. Devam edirik. Burada isə biz görürük ki, natrium asetatı natrium hidroksidlə birlikdə qızdırılması reaksiyası göstərilib. Buradan da metan alınır və natrium karbonat alınır. Bu reaksiyada CH3 radikalının yerində başqa radikallar da ola bilər. İndi biz o reaksiyanı da görəcəyik bundan sonra. Burada isə biz metal üzü birləşmələrdən karbohidrogenlərin alınması reaksiyasına ait bir nümunəyə baxırıq. Metil magnezium yodid birləşməsinə su ilə təsir olunur və buradan metan bir də magnezium hidroksiyodid əmələ gəlir. Alüminium karbidə su ilə təsir etdiyimiz zaman da metan və alüminium hidroksid ala bilirik. Karbon hidrogenlə reaksiyasından da metan alınır. Az öncə qeyd etdiyimiz kimi yuxarıdakı metil radikalını başqa radikallarla əvəz edib həmin reaksiyanı da təkrarlamaq mümkündür. Fikir versinizsə burada həmin reaksiyanın başqa bir variantı göstərilmişdir. Burada isə biz yenə də yuxarıda qeyd etdiyimiz kimi metal üzvü birləşmələrdən alınmaya ait başqa bir nümunə görürük. Burada yenə də C3H7-nin C3H8-ə çevrildiyi diqqət mərkəzində olmalıdır. Alkanların alınma üsulları ilə qısa şəkildə tanış olmağa davam edirik. Növbəti reaksiyamız məşhur Wurz reaksiyasıdır. Charles Adolf Wurz tərəfindən ilk dəfə olaraq aparılmış bu reaksiyanın mahiyyəti ondan ibarətdir ki, karbohidrogenlərin monohalogenli törəmələrinə natrium metalı ilə təsir etdiyimiz zaman yeni karbohidrogenlər əmələ gəlir. Monohalogenli törəmə nədir? Mono birdir, halogen də halogendir. Yəni, əgər karbohidrogen molekulunda bir ədəd halogen atom varsa, biz ona monohalogenli törəmə deyirik. Və fikir verin, monohalogenli törəmə aktiv metalla reaksiyaya girdiyi zaman, məsələn natriumla, və bu zaman həmin halogen törəmələri qopur, duz şəklində kənarlaşır və zəncirin qalan hissəsi radikallar şəklində bir-birinə birləşir. Fikir verirsinizsə, proses olduqca sadədir. Burada biz onları ümumi şəkildə R-lər şəklində təsvir edirik və burada qeyd edirik ki, radikallar eyni və ya müxtəlif ola bilər. Radikallar eyni olduğu zaman R1, radikallar müxtəlif olduğu zaman biri R1, biri R2 şəklində təsvir oluna bilər. Həmçinin, əgər radikallar eynidirsə, hamısına R də yaza bilərsiniz. Yəni, R1, R2, R3 burada radikalları fərqləndirmək üçündür. Devam edirik. Burada isə biz başqa bir reaksiya görürük. Burada yenə də siz o prosesin detalları ilə tanış olursunuz. Baxın, molekulun, mən bir qələm götürüm onu göstərmək üçün. Baxın, bu hissəsi, molekulun bu hissəsi görürsünüzsə, beləcə, burada da mövcuddur. Yəni, molekulun bu hissəsi özünün güzgə əksi ilə, yəni güzgə əksi demək elə özü ilə bu şəkildə birləşiblər. Yəni, bundan
İki dənəsi üz-üzə birləşir və nəticədə yeni birləşməni əmələ gətirir. Bu virus reaksiyasıdır. Aşağıda da başqa bir nümunə görürsüz. Başqa nümunə dirmi? Xeyr, başqa nümunə deyil. Əslində elə həmin nümunədir. Sadəcə daha yani şəkildə göstəriblər. Baxın, bu dairələri mən də burada göstərirəm. Fikir verirsinizsə, onun göstərdiyi dairələr məndə də artıq görünür. Sağda, solda necə istəsəniz yaza bilərsiniz. Və növbəti bir reaksiyamız bizim burada var. Həmin reaksiyamızda da siz görürsünüz ki, CO2H7, CO-kalium su ilə reaksiya elektroliz prosesinə uğradılır. Bu nədir? Ali karbon turşularının duzlarıdır. Ali olmaya bilər, orta karbon turşuları ola bilər. Ümumiyyətlə, karbon turşularının duzlarının suda məhlulun elektrolizindən də biz alkanları əldə edə bilirik. Daha sonra bizdə doymamış karbohidrogenlərdən alkanların alınma üsulu var. Bu zamanda biz hidrogenlə təsir edirik, platin katalizatorunun iştirakı ilə. Bu zaman doymamış birləşmədən doymuş birləşmə əldə etmiş oluruq. İndi isə mövzumuz alkanların kimyəvi xassələri olacaq. Alkanların kimyəvi xassələrindən danışarkən, İlk öncə zəncirvari reaksiyalar nəzəriyyəsini və bu reaksiyaların nəzəriyyəsinin banisi Nobel mükafatı laureatı Semyonovu yada salmaq lazımdır. Zəncirvari reaksiyalar nədir? Ardıcıl baş verən reaksiyalar zəncirvari reaksiyalardır. Məsələn, bizim burada gördüyümüz reaksiya radikal mexanizmi ilə baş verən bir zəncirvari reaksiyadır. Zəncirvari reaksiyalar haqqında bir neçə məqamda qeyd edeyim. Burada biz əslində bunun haqqında danışmışdıq sizlə öncəki dərslərimizin birində reaksiyaların mexanizmində. Dedik ki, orada 3 mərhələ var. Zəncirin başlanması, zəncirinin davam etməsi və zəncirin qırılması idi. Bunlar haqqında daha uzun məlumat siz öncəki video çarxımızdan əldə edə bilərsiniz. Məncə bu video çarxı uzatmaq biraz düzgün olmur. Devam edirik. Konovalov reaksiyası var burada. Konovalov reaksiyası da ilk defa olarak 1888-ci ildə Konovalov tərəfindən aparıldığı üçün belə adlandırılır. Burada biz nə görürük? Karbohidrogenlərin nitrat turşusu ilə reaksiyasını görürük. Sonra isə biz karbohidrogenlərin yanma reaksiyasını görürük. Qeyd etdiyimiz kimi bütün üzü birləşmələr yanma qabiliyyətinə malikdir və karbohidrogenlər yanarkən karbon qazı və su əmələ gətirirlər. Onların ümumi yanma düsturları var. Bu yanma düsturlarında bütün karbohidrogenler yanarken 3N plus 1 sayda oksigen sərf edirlər. Mol sayına göre N sayda karbon gazı əmələ gəlir və N plus 1 mol sayında da su həmin reaksiyalardan əmələ gəlir. Metan oksigenlə reaksiyası müxtəlif cür gedə bilir. Məsələn, burada biz hissin, yəni dudağın əmələ gəlməsini görə bilirik. Bu çox bariz bir natamam yanma reaksiyasıdır. Yəni karbon tam yana bilməyib, oksigen çatışmazlığı şəraitində baş verən bir prosesdən belə bir məhsullar əmələ gəlib. Burada isə biz katalitik oksidləşməni görürük. Ümumiyyətlə alkanların katalitik oksidləşməsindən çox fərqli məhsullar alına bilir. Burada oksidləşdirici katalizator vacib rol oynayır. Məsələn, gördüyünüz kimi başqa bir katalitik oksidləşmə və ya başqa bir katalitik oksidləşmə. Yəni, alkanların oksidləşməsindən müxtəlif sinif üzü birləşmələri almaq olur. Yəni, söhbət burada katalitik oksidləşmədən gedir. Və zəncir uzun olduğu zaman biz zəncirin bəzən qırılması ilə qırılması halı ilə rastlaşırıq. Məsələn, burada zəncir qırılıb və gördüyünüz kimi 2 birləşmədən 4 müxtəlif üzü birləşmə əmələ gəlib. Növbəti reaksiyamızda biz metanın su ilə reaksiyasını görürük. Buradan CO plus H2, yəni sintez qazı əmələ gəlir. Və növbəti slaydımızda biz alkanların kimyəvi xassələri ilə tanış olmağa davam edirik. İlk öncə metanın karbon qazı ilə reaksiyasından yenə də CO plus H2, yəni sintez qazının əmələ gəldiyini görürsünüz. Metanın müxtəlif temperaturlarda parçalanmaları var. Burada temperaturu yadda saxlamaq vacibdir. Temperatur 1000 dərəcədən yüksəksə karbon və hidrogen əmələ gəlir. Temperatur 550-600 dərəcə arasında olduğu zaman etilen əmələ gəlir. Bu gördüyünüz birləşmə etilendir. H2-S2 qat rabitəsi H2 etilendir. Temperatur 1500 dərəcədən yuxarıdırsa bu zaman asetilen əmələ gəlir. Bunlar haqqında da biz etilen və asetilen bölmələrində də ətraflı məlumat verəcəyik. Ona görə də narahat olunası bir məqam yoxdur. Və biz gördüyük ki, burada nikel katalizatorun iştirakında 500 dərəcədə dehidrogenləşmə baş verir və alkandan alken əmələ gəlir. Bu da alkanların başqa bir kimyəvi xassəsi. Və bu da yenə də krekingdir. Bunu biz alınma üsullarında da nəzərdən keçirmişdik. Dedik ki, alkanlar yüksək temperaturda havasız şəraitdə qızdırıldığı zaman parçalanırlar və alkan və alken olmaqla iki fərqli məhsul əmələ gətirə
bilirler. Burada ise biz izomerleşmeye ait, daha doğrusu bu izomerleşme yok, aromatikleşmeye ait bir numunedir. Burada gördüğünüz gibi 1, 2, 3, 4, 5, 6, 7 karbondan ibaret olan bir zincirimiz var ve hemen zincir halka şeklinde geçir ve sonra da dehidrogenleşir ve toluol adlandırdığımız aromatik birleşmeni emele getirir. Növbəti reaksiyada biz izomerləşmə görürük. Bu izomerləşmə nədir? İzomerin əmələ gəlməsidir. İzomerləşmə reaksiyalarında siz adətən katalizator kimi alüminium xlorid görəcəksiniz. Bunu yadda saxlayın. Və burada 4 karbonlu bir zəncirin düz haldan şaxəli hala keçməsini, yəni butanın normal butandan izobutana keçməsini görə bilirsiniz. Bu da izomerin əmələ gəlməsinə ait bir nümunə idi. İndi isə gəlin alkanların tətbiqi və təyinindən danışaq. İlk öncə qeyd edək ki, alkanları təyin eləmək onların yanması nəticəsində əmələ gələn karbon qazı və suyu təyin eləməyə əsaslanır. Karbon qazını təyin eləmək üçün sizin öyrəndiyiniz əhəng suyunun bulanması reaksiyasından istifadə etmək olar. Gördüyünüz reaksiyanın şəkildə burada göstərilib. Suyu təyin etmək üçün isə bilirsiniz ki, mis sulfat kristal hidratı ağ rənglidir. Su mühitində o göy rəngli mis kuporosuna, kuporosunun hidratına çevrilir. Burada da görürsünüz həmin maddeleri de, reaksiyaları da göstermişik biz burada. Ve bu niye belədir? Çünkü bütün karbohidrogenler yandıkları zaman karbon gazı ve su əmələ getirirler ve karbohidrogeni təyin eləmək onun tərkibindeki karbon gazı ve suyu təyin eləmək deməkdir. Burada bir qədər çelişkili necə deyirlər, məqam var. Çünkü biz burada alkanların təyini qeyd edirik. Çünkü burada bir maraqlı məqam ondan ibarətdir ki, bu reaksiyalar əslində təkcə alkanları təyin eləmir. Ümumiyyətlə, tərkibi karbon gazı ve yanma nəticəsində karbon gazı ve su əmələ getiren bütün birləşmələr. Bunun içərisində karbohidrogenler hamısı gedir. Yəni alkan da, alken de, aromatik de, alkinler de, alkadiyen de. Yəni hamısını gördüyünüz bu reaksiyanın köməklə, yəni bu reaksiyaların köməklə təyin etmək mümkündür. Ona göre de bu reaksiyaları alkanların təyini olarak yox, karbohidrogenlerin təyini olarak yadda saxlasanız daha yaxşı olar. Çünkü bunlar spesifik olarak alkan təyin edilen reaksiyalar değiller. Ümumiyyətlə karbohidrogenlerin əmələ getirdiği karbon gazı ve suya əsasən onları təyin edilen reaksiyalarımızdır. Bu arada bu reaksiyaların biri biz öyrənmişdik kalsiyum mövzusunda, kalsiyumun birləşmələri mövzusunda, digərində öyrənmişdik biz məhlullar mövzusunda, həmçinin misin birləşmələrində də öyrənmişdik. Orada, onlar əgər yadınızdan çıxırsa, qayıdıb həmin video dərsləri də izləməyinizi məsləhət görürəm. İndi isə alkanların fiziki xassələri ilə davam edirik. Əslində, birinci video dərsdə biz buna toxunduq, amma indi daha dərinlikləri ilə tanış olacaq bununla. Fikir verin, alkanların molekul kütləsi artdıqca onların ərimə və qaynama temperaturları artır. Bu, göy rənglə göstərilən melting point, yəni ərimə temperaturudur. Qırmızı ilə göstərilən isə boiling point, yəni qaynama temperaturlarıdır. Burada fikir verirsinizsə, yəni hər iki qrafik molekul kütləsi artdıqca yüksəlməyə doğru gedir. Bunu da qeyd edək. Və davam edirik. Burada isə biz düz və şaxəli alkanların fiziki xassələrindəki fərqə nəzər yetiririk. Baxın, bu bir düz zəncirli alkandır, butandır. Normal butan. Normal butan üçün ərimə temperaturu 138 dərəcə Selsidir. Butan izoformaya keçdiyi zaman temperatur 138-dən mənfi 160-a keçir. Fikir verdinizsə dəyişilməyə fikir verdiniz yəqin ki. Burada isə qaynama temperaturunu görürük. Normal butan 0 dərəcə Selsidə, yəni burada bu yuvarlaq götürülüb. Siz orada baxdığınız zaman, Google'da araşdırdığınız zaman tam olaraq 0 olmadığını görəcəksiniz. Ona görə onu səhv saymayın. Onu mən də baxıb gəlmişəm. Burada 0 dərəcə Selsi olaraq göstərilir. Qaynama temperaturu izo butana keçdiyimiz zaman isə burada qaynama temperaturunun mənfi 12 dərəcə Selsi olduğunu görə bilirsiniz. Buradan nə nəticəyə gəlmək olar? O nəticəyə gəlmək olar ki, normal quruluşlu alkanların ərimə qaynama temperaturları izo quruluşlu alkanlardan daha yüksək olur. Yəni normal quruluşlu butan 0 dərəcə Selsidə qaynadığı halda şaxəli quruluşlu butan artıq mənfi 12 dərəcə Selsidə qaz halına keçmiş olurdu. Yəni bu da izomerlərin bir-birindən fiziki xassələrinə görə fərqləndiyinə dair başqa bir misal olsun. Beləliklə, video çarxımız burada başa çatdı. Biz alkanlar mövzusunu başa vurduq. Videonu bəyənməyinizi xahiş eləyəcəm sizdən. Çünki videolarımızın daha çox yayılmağı üçün bu vacibdir. Və həmçinin də biz qeyd edirik ki, quizimiz var.
quiz'i aşağıdan rey bölməsindən yox, daha doğrusu açıqlama bölməsindən linkini götürüb işləyə bilərsiniz. Nəticən 80%-dən aşağıdırsa, video çarxı bir də izləməyinizi məsləhət görürəm. Reylər də ki, bilirsiniz, yəni əgər mövzu ilə bağlı hər hansı bir sualınız varsa, bölüşmək istədiyiniz məqamlar və ya sadəcə təşəkkür etmək istəyirsinizsə, rey bölməsi bunun üçündür. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşənə qədər deyirəm. Hələlik.